Davam edirik. İkinci çörək adlandırdığımız kartof. Əslində, böyükdən kiçiyə ilin istənilən fəslində süfrəyə verilən bu məhsulu yetişdirənlər az əziyyət çəkmir. Məsələ ondadır ki, bu məhsulun toxumunu tamamilə xaricdən alırıq. Bu, həm küllü miqdarda maliyyənin xaricə axması, həm də fermerin məhsuldarlığından xəbəri olmadığı toxumu əkib becərməsinə səbəb olur. İldə təxminən 1 milyon ton kartof istehlak edən fermerlərin bu çətinliyi arxada qalacaq, çünki toxum problemi həlli üçün əməli işlərə başlanılıb. Azərbaycanda sağlam kartof toxumçuluğu üzrə milli sistem layihəsi həyata keçiriləcək. Bu barədə daha ətraflı Elmar Əbilov xəbər verir. Xaricdə gətirilən toxumlar keyfiyyətinə görə iş vermir. Belə ki, həm baha başa gəlir üstümüzə, həm də inanır alırıq sertifikatı, mənşəy bəlli deyil. Xaricdən gətirilən toxumlardan narazı qalan fermerlər deyir ki, ehtiyacı ödəmək üçün bu addımı atmalı olurlar. Ölkəmizdə il ərzində istehlak edilən təxminən 1 milyon ton kartofu almaq üçün fermerlər 180-200 min ton toxumluq kartofa ehtiyac duyur. Üstəlik fermerlər deyir ki, xaricdən alınan toxumluq kartofu qışa saxlayıb yaxşı qiymətə sata bilmirlər. Toxumu saxlamaq üçün yerlər ola, cəmaat da gedə həmin yerdən, gedə o toxumu ala, gətirə səfə. Artıq fermerlərin bu istəyi reallaşacaq, çünki toxum probleminin həlli üçün əməli işlərə başlanılıb. Belə ki, Azərbaycanda sağlam kartof toxumçuluğu üzrə milli sistem layihəsi həyata keçiriləcək. Əsas məsələ ölkədə milli kartof toxumçuluğu sisteminin yaradılması, ölkənin xarici kartof toxumlarından, yəni idxaldan asılılığın azaldılması, bu sahədə peşəkar kadrların yetişdirilməsi və kartof toxumunda olan tələbatın ödənilməsi. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə birgə həyata keçirilən layihə çərçivəsində Kənd Təsərrüfatı Nazirliyinin əsaslı şəkildə yenidən qurulan Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunda kartof və tərəvəz toxumları istehsalı kompleksi istifadəyə verilib. Kompleksdə ilk dəfə 30 hektar açıq, 6.4 hektarda isə istixana şəraitində tərəvəz toxumlarının müasir avadanlıqlarla emalı nəzərdə tutulur. Biz istərik ki, özəl sektor bu işə cəlb eylənsin və özəl sektor eli ilə bu sektor daha da inkişaf etsin. Qeyd edək ki, burada toxumlar mütəxəssis tövsiyələrə əsasında satılacaq. Fermer də məhsula qoyduğu vəsaiti onun səmərəsini hesablaya biləcək. Elmar Əbilov, Səfər Nəzirov, Vaqif İbrahim Xəlil, İTV Xəbər. Elə fermerin də istədiyi budur. Nar istehsalçılarının da istəkləri var. Bu haqda da danışacağım. Onu deyim ki, nar qışın altın meyvəsidir. Əbəs yerə deyil ki, narı mövsümündə sevməyən yoxdur. Bu meyvə fermerlərə maddi baxımdan da xeyir gətirir. Belə ki, ötən ilə 13 milyon dollar dəyərində nar ixrac olunub. Bu, 2017-ci ilə müqayisədə 25% artım deməkdir. Bütün bunlara baxmayaraq, bu sahə ilə məşğul olan bəzi fermerlərin müəyyən çətinlikləri də var, amma müvafiq qurumlar bu çətinliklərin aradan qaldırılması üçün müəyyən çıxış yolları da təklif edir. Artıq bu barədə Elçin Mirzəyev bizə məlumat verəcək. Bu da başı taclı meyvəmiz olan nar. Göyçay rayonunun adı gələn kimi nar istər-istəməz yada düşür. Elə bu rayondan olan fermer Cümşid Məhiyev də nar yetişdirir. Bu sahənin inkişafı üçün əlindən gələn edir. Digər ki, imkanlar böyük olsa da bəzi çətinliklərin daha ciddi nəticələr əldə etməyə mane olduğunu deyir. Ən böyük çətinliklərdən biri isə zərərvericilərə qarşı istifadə olunan vasitələrin keyfiyyətsiz olması. Onun sözlərinə görə, bu da fermerin çəkdiyi əziyyətin bəhrəsini istədiyi kimi görməyə imkan vermir. Havaların quraq keçməsi, narçılıqda olan o ziyan vericilərin artmasına səbəb olub. Onların qarşısını almaq üçün biz kimyəvi dərmanlardan istifadə edirik. Hansı ki, o dərmanlar da yönlü da yaxşı effekt vermir, təsiri az olur, ziyan vericilər ölmür. Ona görə də narlar keyfiyyətli alınmır. Yetişdirdiyimiz məhsulu da sata bilmirik. Bütün bunlara baxmayaraq, Azərbaycanda narçılıq sahəsində inkişaf nəzərə çarpır. Təkcə ötən il 13 milyon dollar dəyərində nar ixrac olunub. Bu, əvvəlki ilə müqayisədə 25% artım deməkdir. 25 min hektar nar bağından isə 180 min ton məhsul yığılıb. Nar istehsalçıları və ixracatçıları asosiasiyası fermerlərin üzləşdiyi çətinlikləri də araşdırır. Fermerlərimizin bizim qarşılaşdığı problemlər çoxdur.
Bunlar təbii ki, biz təlimlər vasitəsilə onların diqqətini əsasən suvarma sistemlərinin tədbiqinə, bundan başqa sertifikatlaşma məsələlərinə, bunu bilirsiniz, bugünkü dünya bazarlarına bizim çıxışımız üçün sertifikatlaşma mütləq dərəcədə olmalıdır. Həmin sertifikatların alınmasından sonra isə həmin sertifikatların tələb etdiyi pestisitlərin, gübrələrin, dərmanların istifadəsi haqqında da bir cədvəllər mövcuddur. Nar tincləri ilə bağlı vəziyyət, deyim sizə ki, bir o qədər də qənaət bəxş deyil, hal-hazırda onun üzərində biz çalışırıq. Elə bu və digər məsələlər də daxil olmaqla Nar İstehsalçıları və İxracatçıları Assosiasiyasının 5-ci Ümumi Respublika iclası keçirildi. İclasda müvafiq dövlət qurumları ilə yanaşı, narçılıqla məşğul olan fermerlərin də iştirakı, bu sahədə əldə olunan nailiyyətlər və qarşıda duran məsələlərin müzakirəsinə imkan verdi. Tədbirdə ötən il Assosiasiyanın gördüyü işlər barədə ətraflı məlumat verilərək, narçılıq sahəsində mövcud çətinliklərin aradan qaldırılması istiqamətində görüləcək işlərdən də danışıldı. Elçin Mirzəyev, Zeynal Zeynalov, Rəşad Rəşidov, İTV Xəbər. Müəyyən çatışmazlıqlar var, onları aradan qaldırmaq üçün planlar da qalır, sadəcə bir az da səbir.